Vətən torpaqdan başlayır. Torpaqlarımızı müdafiə etmək hər birimizin müqəddəs borcudur. Vətənin keşiyində durmaq hərbi birliklərə yiyələnməyi tələb edir. Bunun üçün 18 yaşına çatan hər bir vətəndaşımız hərbi xidmət keçməlidir. Bu müqəddəs borcu Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin oğlu Heydər Əliyev də şərəflə yerinə yetirir. 16 sentyabrda Dövlət Təhlükəsizlik Xidmətinin en saylı hərbi hissəsində möhtəşəm and içmə mərasimi oldu. Həmin mərasimdə Prezidentin oğlu Heydər Əliyev də and içdi. Prezident İlham Əliyev, 1-ci Vice-Prezident Mehriban xanım Əliyevə və ailə üzvləri hərbi and içmə mərasimində iştirak etdilər. Ölkə başçısı gənc əskərlərimizi təbrik etdi və əskərlərimizə xoş arzularını bildirdi. Sonunda xatirə olaraq şəkillər çəkildi. Maqsud Cəbiyev, Müqabil Hüseynov, Ümid TV.